Herkese salam. Müəllimlərimizin bəzən belə bir sualları yaranır ki, tutaq ki, biz online test hazırlamamışıq, yəni testi formusda hazırlamamışıq. Hər hansısa bir proqramda, məsələn, offline Word proqramında hazırlamışıq və biz bu testi sinifə təqdim etmək istəyirik, yəni şagirdlərə vermək istəyirik. Belə olan halda biz necə etməliyik? Digər online testin paylaşıldığı qaydada olduğu kimi, burada da biz hansı sinifdə testi paylaşmaq istəyiriksə, həmin sinifə daxil oluruq, ümumi kanala keçid edirik. Daha sonra isə yuxarıdakı bölmələr arasından, necə ki online testi paylaşanda edirdik, təyinatlar bölməsinə keçid edirik. Təyinatlar bölməsinə keçid etdikdən sonra, lap aşağıda yarat sözünün üzərinə bir dəfə toxunuruq və burada birinci menunu, yəni təyinat hissəsinə daxil oluruq. Daxil olduğumuz zaman gördüyünüz kimi bizim qarşımızda belə bir pəncərə canlanır və biz burada tapşırığın adını veririk. Məsələn, tutaq ki, başlıq hissəsi biz bura daxil edirik. Məsələn, summativ qiymətləndirmə. Aşağı hissədə təlimat daxil edirik. Yenə də burada tutaq ki, bu qiymətləndirmə bölmə üzrə, məsələn, mövzuları əhatə edir. Yəni, bu təbii ki, sizin özünüzdən asılıdır ki, bura nə əlavə edəcəksiniz. Mən sadəcə nümunə üçün bunu yazdım. Resurs əlavə et hissəsinə biz yaxınlaşırıq. Sol düyməni orada bir dəfə vurduqdan sonra bizim qarşımızda başqa bir pəncərə açılır. Və həmin pəncərədə biz yeni bir Word, PowerPoint, yəni yeni bir fayl da burada yarada bilərik. Və yaxud da mövcud, artıq yəni əvvəlcədən Word-də hazırladığımız bir tapşırığı bura gətirmək istəyiriksə, o zaman biz burada aşağı hissədə, baxın, yeni fayl yaratmaq istəsək, burada yeni faylın üzərinə vuracağıq. Əgər hazır bir fayl yükləmək istəyiriksə, bu cihazdan yüklə. Bu sözün üzərinə bir dəfə toxunuruq. Toxunduğumuz zaman bizim kompüterin ekranı açılacaq və bizim hazırladığımız fayl hansı qovluğumuzdadırsa biz ora daxil olacaq. Məsələn, məndə iş masasındadır, ona görə mən raboçi stola daxil oluram və gördüyünüz kimi burada bütün fayllar görünür, hansı ki onlar mənim raboçi stolumda yerləşdiriliblər və mən buradan uyğun fayli seçirəm. Üzərinə bir dəfə vurur və atqırıt sözünün üzərinə bir dəfə toxunuram. Əvvəlcə fayl bura yüklənəcək. Baxın, bu formada yaşıl xətt sona çatdıqdan sonra aşağıda hazırdır sözü aktivləşəcək və biz bura bir dəfə sol düyməni vururuq və artıq gördüyünüz kimi həmin tapşırıq gəlib bu hissəyə düşür. Diqqət edirsinizsə, faylın alt hissəsində tələbələr redaktə edə bilməz. Belə bir cümlə yazılıbdır. Əgər biz istəyiriksə ki, bu testi şagirdlər işləyib bizə geri göndərsinlər, o zaman biz bax, bu sətrin sonluğunda olan bu 3 nöqtəyə bir dəfə toxunuruq. Toxunduqdan sonra burada tələbələr tapşırıqları özləri redaktə edə bilərlər. Bu cümlənin üzərinə bir dəfə toxunuruq ki, biz artıq redaktə üçün şagirdə icazə vermiş olaq. Aşağı hissədə bal verilməyib. Məsələn, bu hissədə biz bu tapşırıq üzrə şagirdə maksimum 100 bal qeyd ediriksə, bura 100 balı yazırıq. Əgər biz meyar əsasında şagirdi qiymətləndirəcəksə, yəni bizim burada qeyd etdiyimiz test deyil də, məsələn, tutaq ki, biz bura boş bir Word əlavə etmişik və şagirdlərə demişik ki, onlar hər hansısa bir mövzuda essi yazsınlar. Təbii ki, belə olan halda biz onları balla qiymətləndirə bilməyəcəyik, meyarla qiymətləndirəcəyik. Elə olanda da biz burada meyar daxil edin cümləsinin üzərinə bir dəfə toxunaraq ya mövcud bir meyarı, yəni artıq kompüterimizdə olan bir meyar cədvəlini buraya əlavə edə bilərik. Bunun üçün biz burada o meyarları görəcəyik və üzərinə toxunmaqla əlavə edəcəyik. Əgər yoxdursa, baxın, meyar yüklə edərək kompüterin yaddaşından bura meyar gətirə bilərik və yaxud da yeni meyar vuraraq yeni bir meyar cədvəlini hazırlayıb faylə əlavə edə bilərik. Hal-hazırda mən buraya əlavə etdiyim bir test tapşırığı olduğuna görə mən təbii ki, burada balı qeyd edirəm və meyar hissəsinə keçid etmirəm. Aşağı hissədə təyin et hissəsində testin paylaşılması qaydasında izah etdiyim kimi eyni anda bu tapşırığı 11 sinifə göndərmək olar. Həmin sinifləri seçmək üçün bura toxunub uyğun sinifləri üzərinə vurmaq lazımdır. Və əgər bütün tələbələrə, bütün şagirdlərə test göndəriləcəksə, burada bütün tələbələr sözü qalır. Göndərilməyəcək bir neçə şagirdə göndəriləcəksə, o zaman bura toxunaraq uyğun şagirdlərin adının üzərinə vurmaq lazımdır. Aşağı hissədə isə biz redaktə edə vuraraq testin başlama və bitmə tarixini müəyyənləşdirə bilərik.
Redakte et sözünün üzerine bir dəfə toxunduğumuz zaman birinci hissədə testin başlama tarixi və saatını, ikinci hissədə isə testin bitmə tarixi və saatını müəyyənləşdiririk və hazırdır sözünün üzerine bir dəfə vurmaqla bunu testə tətbiq edirik. Parametrlər hissəsində isə yenə də əgər bu test ümumi kanalda paylaşılacaqsa, ümumi burada qalır, ümumi kanalda deyil də başqa bir kanalda paylaşılacaqsa, redaktə et sözünün üzərinə vuraraq başqa bir kanalı seçmək olar. Bütün bu parametrləri nizamladıqdan sonra yuxarıda təyin et sözünün üzərinə bir dəfə sıxırıq. Və artıq bu test ümumi kanalda, daha doğrusu tapşırıq ümumi kanalda paylaşılacaq. Bir neçə saniyədən sonra biz ümumi kanalın qarşısında deməli qırmızı 1-in yazıldığını görəcəyik. Bu da deməkdir ki, artıq orada hər hansısa bir tapşırıq paylaşılıb deməkdir. Yəni bir bildiriş var orada. Və biz ümumi kanala, yəni hal-hazırda paylaşılmayıbdır. Ona görə də burada baxın paylaşıldı. İndi görürsüz paylaşılan kimi kanalın qarşısında qırmızı rəngdə 1 yazıldı və burada da biz o testi tapşırığı görə bildik. İndi mən göstərmək istəyirəm ki, şagird bunu necə görəcək və necə açıb işləyəcək. Bunun üçün digər bir akkauntumdan şagird olaraq həmin sinifə daxil oluram. Və gördüyünüz kimi, mən artıq həmin sinifdəyəm və ümumi kanalın qarşısında bildiriş olduğunu görürəm. Ümumi kanala keçid edirəm. Dərclər bölməsində paylaşılmış tapşırığı görə bilirəm. Və tapşırığı baxın sözünün üzərinə bir dəfə toxunuram. Tapşırıq açılır. Burada mən tapşırığın şərtini görə bilirəm və eyni zamanda paylaşılmış faili görə bilirəm. Failin üzərinə bir dəfə sol düyməni vururam və artıq həmin Word file şagird olaraq mənim üçün açılır. Baxın, bu formada bir neçə saniyə artıq mən onu görəcəm və mən başlayıram burada. Sualları oxuyuram və indi siz sual verə bilərsiniz ki, burada şagird necə seçim edəcək, yəni düzgün variantı necə seçib işarələyəcək. Deməli, bunun üçün yuxarıda hal-hazırda səhifə tam yükləməyib deyə biz onu görmürük. Yəqin ki, bir neçə saniyə biz görəcək ki, yuxarıda Word proqramına aid olan menyular orada öz əksini tapacaq. Hansı ki, həmin menyularda, baxın, artıq açıldı həmin menyu, tutaq ki, burada düzgün cavab variantı, məsələn, D-dirsə, şagird həmin D variantını seçir. Və seçdikdən sonra tutaq ki, onu yuxarıda qırmızı ilə qırmızılayır. Və bu deməkdir ki, artıq şagird bu suala cavab verdi. Eyni qayda ilə şagird digər, yəni onun üçün verilmiş bütün sualların hamısına şagird cavab verir. Şagird suallara cavab verdikdən sonra bağla sözünün üzərinə bir dəfə toxunur və bağla sözünə toxunduqdan sonra təhvil ver və bu yuxarıda təhvil ver sözünün üzərinə bir dəfə toxunmalıdır ki, həmin tapşırıq, yəni artıq müəllimə göndərilmiş olsun. Görsünüz, artıq burada yazılır ki, təhvil verildi. Müəllim sinifinə, yəni fən kanalına daxil olur. Yenə də yuxarıda, ümumi kanalın yuxarıdakı bölmələri arasından qiymətlər bölməsinə keçid edir. Qiymətlər bölməsinə keçid edir və bayaqki qayda ilə, yəni bundan əvvəlki videoda da göstərdiyim kimi, burada artıq müəllim sinifdə olan bütün şagirdlərin adlarını və eyni zamanda sinifdə paylaşılmış tapşırıqları bu hissədə görür. Baxaq. Baxın, gördüyünüz kimi, summativ qiymətləndirmə adlı tapşırıq paylaşmışdı müəllim burada və ona 100 bal vermişdi. Və bu hissəyə biz diqqət etsək, bir nəfər onu təhvil verib, hansı ki digər akkauntumdan bunu mən etmişəm. Bir nəfər onu təhvil verib və onun adının qarşısında təhvil verildi sözü yazılıbdır. Müəllim həmin şagirdin adının, yəni təhvil verildi sözündən sonra olan bu üç nöqtəyə bir dəfə toxunur və şagirdin işinə baxır. Tələbə işini aç. Üzərinə bir dəfə toxunur və şagirdin işi artıq müəllimin qarşısında görünür. Sadəcə olaraq burada müəllim bir-bir şagirdlərin cavablarını yoxlayır. Çünki bu onlayn proqramda hazırlanmadığına görə, təbii ki, orada sistem öz avtomatik bal vermir şagirdə. Və burada müəllim bir-bir yoxlayır testləri, baxın bu formada. Və şagirdin balı, ümumi balı neçədirsə, müəllim onu bura qeyd edir. Tutaq ki, şagird 10 bal toplayıbsa, müəllim bu aşağı hissədə 10 balı bura yazır və geri qaytar sözünün üzərinə bir dəfə toxunur. Müəllim artıq geri qaytar sözünün üzərinə bir dəfə toxunduqdan sonra biz bu səhifəni bağlasaq və qiymətlər bölməsində həmin şagirdin adının qarşısında artıq onun topladığı bal qeyd olunmuş olacaq. Yəni, bunun onlayn testdən fərqi ondan ibarətdir ki,
online testdə sistem özü avtomatik şagirdin balını müəyyənləşdirirdisə, bu offline proqramda hazırlandığına görə şagird testi işləyib müəllimə təhvil verdikdən sonra müəllim şagirdin testinin cavablarına uyğun olaraq onun balını özü müəyyənləşdirib ora qeyd edir. Qeyd etdikdən sonra isə artıq sinifin qiymətlər bölməsində şagirdin adının qarşısında onun bu test üzrə topladığı bal qeyd olunur. Belə, bu video haqqında da bu qədər. İnşallah növbəti videolarda görüşənə qədər.